Bu günlər biz e, Cənub bölgəsində, xüsusilə Masalda e, artıq 1 ildən çoxdur ki, fəaliyyətə başlayan uşaq futbolundan söz açacağıq və mən hörmətli rəhbərimizdən xahiş etmək istədim, geniş e, planda, ümumi planda sərdim ki, bizim suğumuza dəvət etdiyimiz qonaqlarımızı göstərsin və mən isə təqdim etmək istəyirəm bu 2020-ci ildə yaradılan Azad e, futbol klubunun e, heyətinin bir qismidir, daha doğrusu futbol klubunun təsisçisi, baş mərcisi və 3 ə e, az yaşlı bizim futbolçularımızdır. E, mən nəzərinizə çatdırmaq istəyirəm ki, klubun təsisçisi Mir Elə məhşimovdur. Belə məəllim, xoş gəlmisiniz. Sabahs xeyir olsun. Mən istərdim klubun e, yarandığı günə nəzər sala və klub hansı zərurətdən yarandı. Çox sağ olun. Bizi dəvət etdiyinizə görə təşəkkür edirik. E, məqsədimiz sağlam bədəndə sağlam ruh naminə e, devizi altında biz bu işə başladıq ə ölkə başçımızın idmana göstərdiyi diqqət və qayğı nəticəsində biz bundan qidalandıq və məqsəd qoyduqçu qarşımıza masallımızda öncələrdə Viləş futbol klubu fəaliyyət göstədib, sonradan müəyyən səbəblərdən olmayıb, amma biz istədik ki, uşaqlarımızı, yəni yetimlərimizi sağlam bədəndə və sağlam ruhda böyüməsinə töhfəmizi verək də bu qərarə gəldikcə başməkçi ilə bir yerdə Bəxtiyar Mehraliyev C kateqoriyalı başməkçi ilə bir yerdə qərarə gəldik ki, Azad futbol klubunu təhsis edək və e, uşaqlar idmanla məşgul olsunlar. Yəni artıq 2020-ci ildən fəaliyyət göstədir komandamız. E, həftədə məşqlərimiz 3 dəfə davam eləyir və rəsmi qeydiyyatdan keçmişik AFFA tərəfindən. Hətta sınaqda kiçik araşdırma eləndə də ə, qeyd olunmuşdu ki, AFFA bayrağı altında keçirilən U liqasında 4 yaş qrupu üzrə çıxış eləyirsüz. Bəli, ə, deməli biz region olaraq Cəlləbada düşmüşük. Yəni orada oyunlarımız keçirilir, AFFA tərəfindən keçirilən ə, yarışlarda U10, U11, U12, U13 və U14 komandalarımız orada ə, oyun nümayiş etdirirlər və hal-hazırda çempionat davam edir və bir neçə komandamız e, yəni yaş qrupu üzrə artıq yəni 1-ci e, tur üzrə 1-ci yerdə yəni e, davam edir oyunların yəni yüksək nəticə ilə. İlkin yaş həddi bəs Əmir e, Ələmə müəllim necədir? E, 6 yaşdan 13 yaşa qədərdir. Yəni e, tələbənin qəbulu e, yəni onların inkişaf etməsi üçün e, o yaş qruplarında qəbul edirik. 6 yaşdan 13 yaşa qədər aydındır. Mərcədin Bəxtiyar Məmmədovla söhbətimizi davam etdirəcək, zəhmət olmasa mikrofonu götürün, hötərimə. Əvəllər sizə xoş gəlmisiniz, sabahınız xeyir olsun deyirəm. E, doğrudan da bu e, futbol klubunun yaradılması həm də çox mühüm və əlamətdar bir hadisədir bölgəmiz üçün. Bu gün uşaqlarımızın, e, az yaşlı uşaqlarımızın futbol o marağı var və bu sahədə təbii ki, bizim e, idman məktəblərimiz fəaliyyət göstərdiyi kimi belə müstəqil klubların olması uşaqların istedadı və bacarıqları xüsusilə idman üzrə bacarıqlarının meydana gəlməsi, aşkarlanması deməkdir. Bəxtəmin e, necə qəbullə düz baxım Mirəla Məlim işdəfəsiz bu təklifi eləyəndə çətin deyil ki Uşaqlar məni eşitməy. Hamınıza sabah xeyir olsun. Salamlayıram sizə. Və iki dəfə biz elə e, mən elə özüm futbolçu olmuşam, futbol oynamışam. Elə Miralə müəllim də Alliance komandasında orda direktor idi, icraçı direktor. Orda ilə elə futbolu mən karyeramı bitirəndə elə orda elə məsləhətləşdik, biz söhbətləşdik. Yəni belə bir qərarə gəldik ki, uşaq futbolu yaradaq, Masallı. Elə Azad futbol klubunda yaratdıq. Yəni mən özüm də T kateqoriyalı məşqçi yənim oxumuşam. Ümrə elə müəllim. 1 il ərzində, 1 ildən çox müddət ki yaranmışsınız. Bax hansı görüşlər keçilmişsiz, hansı oyunlarınız olub. Demək olar ki, hər dəsa 20-dən çox oyunumuz olub. Hər yaş qrupu ayrı-ayrı, yəni həftənin 6 və bazar günləri keçilir çempionat, yəni yarış cəlləbatda olur. Artıq 20-dən çox yarışım oyunumuz olub və bir bir toxunun deyəndə, yəni əksəriyyətinin, yəni qalıbiyyətlə nəticələmişik. İnşallah ki, yəni bundan sonra da uşaqların üzərində işləyərək, təbii ki, Bəxtiyar müəllimin vəzifəsi də olar. İşləyərək, yəni daha çox inkişaf eləməsi, digər klublara transfer olması, akademiyalara transfer olması üçün, yəni əlimizdən gələni eləyirik. Yəni uşaqların inkişafı üçün əlimizdən gələni eləyirik aydındır. E, qeyd etdiniz 6-13 yaş arası bu uşaqlar e, hal-hazırda bizim futbol klubunda təmsil olunur. Bəs qəbul necə həyata keçirilir? E, qəbul e, rəsmi qaydadadır. E, uşaqların valideyni ilə e, müəyyən sənədlər ki var, vəsiqəsidir, sağlamlıq arayışıdır, e, məktəbdən arayışıdır, müəyyən sənədlər ki var. Onları bizə təqdim edəndən sonra bizə verilən AFFA tərəfindən verilən rəsmi proqram vasitəsilə uşaqları e, qeydiyyata qoyuruq və o qeydiyyatda UEFA dərəcəli qeydiyyatdadır. Yəni uşaq e, bir neçə ildən sonra hansısa komandaya getmək istəyirsə, digər komanda bizə e, rəsmi sorğu göndərməlidir. Və o sorğu nəticəsində biz qəbul eləyəndən sonra o həmin sistemə düşür. Maraldı, böyük klublarda olduğu üçün də. Bəli, bəli, rəsmi, rəsmi, rəsmi lisenziyadır. UEFA dərəcəli rəsmi lisenziyadır. Aydın, doğrun da bu, çox gözəl bir hadisədir bu bölgəmizdə. Məncədim qeyd eləyək, bax rayonlarımızdan təkcə Maşallı rayonundan futbolçular sizi müraciət edir, yoxsa digər qonşu rayonlarımızdan da? E, e, xeyr, belə deyək də, hal-hazırda bizə e, Lənkəran'dan və Cəlilabad'dan çox təkliflər var. Sadəcə tələbələrin gəlib getməsi e, problemi olduğundan biz e, hal-hazırda o iş üzərində e, üzərində işləyirik və istəyirik ki, məsələn, ki, Masallıda 1 3 5diksə məşqlər, məsələn, 2 4 6, məsələn, Lənkəranın və yoxdur ki, Cəlləbada səhər və ya günortdan sonra, yəni məşqlər salaq və o ordan olan oyunçular da məşqlərə komandamıza cəlb olunsun. Futbolla maraqlanan bir mütəxəssis kimi hiss edirəm, bax öz fikrinizi bilməm. Ümumi ilə hökuməzdə bu gün futbolun üzüsü ilə bax uşaq futbolunun inkişafına bağlı vəziyyət nədir nə dedi. Biz təzə qoşulsaq da, yəni belə deyək də bu işin içində olduğumuza görə E, yüksək sürətlə, yəni e, belə deyək, yaxşıya doğru gedir. İnşallah ki, bundan sonra da yaxşı olacaq. Çünki komandalar artıq uşaq futboluna xüsusi diqqət var, e, qayğı var. E, bu yaxınlarda e, AFFA-nın baş katı hörmətli İlham müəllimlə məsəlləyə bir gəlmişdi komandamızın tələbələri ilə görüşdü, müəyyən hədiyyələr təqdim etdi. E, Səfət bəyimsə şəhidlərimizin xatirəsinə turnir də dəstəkləmişdi. Bəli, bəli. Biz e, hal-hazırda demək olar ki, Masallıda 10 ildən çoxdur, e, Masallıda e, yəni Azad futbol klubunun bələdiyyə keçirtdiyi e, Şəhidlər Ölüməz Vətən Bölünməz adlı mini futbol turniri kimi bir turnir olmamışdı. Yəni bu böyük e, rəğbət qazandı, böyük e, bələdiyyəyə səsiyə səbəb oldu ki, yəni Masallıda futbol soxdandı, dəyənmamışdı, dəyənmişdi və hal-hazırda o o turniri təşkil eləməklə e, belə deyək də uşaqları daha çox futbola qoymaq istəyən var və futbola daha çox e, diqqət ayrılır. Yəni əvvəllər də Masallı da Viləş futbol klubu olub, cənub bölgəmizdə həmişə futbol olub, futbolçular olub. Yəni bizim məqsədimiz odur ki, e, sağlam idmançı yetişdirək və digər komandalara, akademiyalara və hətta ki xarici ölkələrə futbolçu yetişdirib verək. Azərbaycan futbol klublarının kifayət qədər uğurları var. Bunu da qeyd etdim mən. Qarabağın, Neftçinin, digər Bakı klublarımız. Amma millimizin nəticələri ürəyə çatmıyor. Millimizin keçirdiyi görüşlər ürəyəsəndir. Təbii ki, biz bu gün bu az yaşlı uşaqları bu klublardan yetişdirərək, bax millimizə dəvət edib uğurlara nail etdirəcəyik. Mən siyad bunu qeyd eləyib bu gün valideynlərə çağırış eləyirəm. Biz uşaqlarımızı, istedadlı uşaqlarımızı futbola cəlb etmək üçün daha nələr etməliyik? Bizdə e, kluba yəni məhdudiyyətsiz, yəni 6 yaşdan 13 yaşa qədər istənilən tələbə, əgər istədi, var, istedadı varsa Yəni çəkinmədən bizə müraciət edə bilərlər. Biz e, yəni onlar üçün yəni çalışırıq. Yəni bizim məqsədimiz onların inkişaf etməsidir. Əvvəlcə e, də qeyd etdiyim kimi, yəni sağlam bədəndə sağlam ruh naminə. E, ola bilər ki, onların e, 50-si də məsələn üçün ya 40-ı da futbolçu məşqə gələnlər futbolçu olmasın. Amma ən azından cəmiyyətimizə, ölkəmizə sağlam düşüncəli, sağlam bədəndə, sağlam ruhda uşaqların böyüməsinin, yəni nail ola bilərik. Yəni birgə valideynlərin təbii ki, e, klubumuza uşaqları dəvət etməsi ilə. Aylındır. Bəxtəmlə, bu gün biz uşaq futbolunda hansı proqramlarla işləyirsiniz? Bu aqda sənin danışaq. E, bizdə ən istifadə etdiyimiz proqramlar, yəni yaş yaş e, həddi ilə bağlıdır. Məsələn, bizdə 6 yaşdan 13 yaşa kimi qəbul edilir uşaqları hər yaş qrupun öz e, proqramı var. Ən az yaşlı uşaqlara biz ən üstünü toplu çalışmalarda veririk, toplu çalışmaları. Amma bəzi 2 e, bizdə köməkçi məktəb də var. Hər yaş qrupuna bölürük. E, az yaşlılara köməkçi məktəbim var. Rüstəm Babayev o məşq edir. Amma böylənlənən özüm məşqul oluram bu, çünki onlar artıq yəni belə deyə də, yəni onların fiziki durumu e, bərpa olunması, bəzi şeylər var. Onları yəni biz e, keçmir, keçirir ki, hazırlıq dövrləri deyə də de, belə deyək. Biz hətta 1 3 4 ay bundan qabaq məncə bəlkə də 4 ay, 3 ay belə olar. Lənkəran'da bir təlim məş toplantısında olduq. Burada, yəni e, bizim məqsədimiz gəldik burada uşaqları gətirdiq ki, burada yəni öyrələsinlər, ki, indidən ki, bilsinlər ki, yəni mən ucu futbolu necə deyim, yəni burdan e, biz yetişdiririksə bir hansısa komandaya və verilisabunu Qaraqay olsun, neftçi olsun, fərqlənməz. Yəni biz burada çalışırıq ki, uşaqlarımız yetişsin yaxşı bir klublarda inkişaf eləsin Azərbaycanımız üçün, ya yəni milli komandamız üçün ən əsası siz də qeyd etdiniz kimi. Hə biz gəldik burada təlim toplanışında, məşq təlim toplanışında oldu 3 günlük burada Lənkəran, Xəzər Lənkəran stadionunda elə orada qaldıq. Məşq etdik, 3 gün e, oyunlar oynadıq. Şu jərəs olsun, hər şey yaxşı keçdi. Qayıtdıq yenə Masallıda, yenə da, davam elədik məşqlərimizi. İndi hal-hazırda bu uşaqlar öz az yaş qruplarında e, çempionat gedir, Cəlləbax zonasında. Oyunlurlar. Yəni e, 2 4 4 komandamız var. Orda iştirak edən 10 yaş, 12 yaş, 13 yaş, 14 yaş. 10 yaşlarımızla 12 yaşlarımız 1-ci yerdə gedir. 13 yaşlılarımız 3-də e, gedir. 14-lərimiz də 4-cü yerdə gedir. Am Valacısı da bu Əkrəm Rəhimovdur bu. Bu, bu Valacı uşaq. 6 yaşı 10. var. Yox, 9 yaşı var, Maşallah. amma ki 10 yaşlılarda oynayır, 12 yaşlılarda oynayır. E, 24 dənə gol vurub öz yəni liqələrində 10 yaşdan da. Stetato uşaqdır, talentdir. Yəni inşallah bunu da gələcəyə yaxşı olar, inşallah. İnşallah, Allah sağlasın. E, təbrik edirəm. Doğrudan onların hər biri bizim fəxrimizdir, oğlumuzdur. Onlar gələcəyində Azərbaycanın üç rəngli bayraqlarını daha yüksəkliklərdə dalğalandıracaqlar. Futbolla maraqlanan bax izləyicilərimiz üçün, tamaşaçılarımız üçün də maraqlıdır. Ümumiyyətlə bu gün bizim e, tanınmış klublarımıza yeniyetmə yaşlarından 15 yaşdan sonra onlar götürülür klublara. 15 yaşdan sonra götürülür. Yəni biz inşallah gələcəkdə, yəni bizim fikrimiz var, gəncləri öz komandamızda elə e, o 15 liqa səviyyəsə Azərbaycan çempionatında davam eləsin. Yəni belə fikir var. Elə müəllimlərlə elə oturmuşuq, məsləhətləşmişik. İnşallah yəni özümüz bunu davam etdirəcəyik 15-lərimizi. Aydındır. Əmirəməm, e, son olaraq sonuncu sualım isədim ki, hədəflərimizdən danışaq. Təbii ki, klub 1 ildir yaranıb, 1 e, il zaman e, az da olsa e, keçirdiyiniz görüşlərdən danışdır. 20 oyunu açıqladınız. Uğurlarınız daha bol olsun. Yendirim, sevindirici hadisədir. Bu gün sizi studiyamıza dəvət etməkdən məqsəd, tamaşaçılar qarşısına çıxarmaqdan məqsədimiz yendirim. Uşaq futboluna göstərilən diqqət və sizin bu möhtəşəm təşəbbüsünüzdür. Bu övladlarımız hələ az yaş, 6 yaşdan bu başdasın bu idmana. Futbol olan sevgilərini bax belə necə deyirlər e, fikirlərini seçim qarşısında olan idman növlərində. Əgər futbol seçirlərsə, şübhələr olsun ki, bu gün klublarımız var. Klublara gəlsinlər. Bu uşaqlar bax burada yetişisinlər sizin sayənizdə. İstədim hədəflərimizdən danışaq. E, bax müəllim birini qeyd elədi, baş məşqçimiz qeyd elədi ki, gələcəkdə 15 yaşda yaratmaq istəyirik. Əsas məqsədimiz uşaqların yaşı böyüdükcə, artdıqca e, digər liqalarda, məsələn, bütün hal-hazırda U14 liqası e, region üzrə keçirilir. Yəni regionda yer tutan e, artıq digər rayonlara və hətta ki şəhərə gedir, yəni final mərhələsinə yaxınlaşdıqdı. Amma biz e, onu nəzərdə tutmuşuq ki, uşaqların yaşı artdıqca 14 artıq olacaq U15. U15-də artıq ölkə çəkinin piyanatıdır. Məsələn, digər e, belə deyək, böyük klubların akademiyası olan klubların e, Qarabağın, Neftçinin və yoxsa da ki, digər komandaların e, komandalarına qarşılaşması deməkdir bizim komandamızın. Bu da komandamızın inkişaf eləməsi deməkdir. Digər komandaların baş məhcili baş məhcilələri e, tələbələrimizi görüb, bəyənib, seçib, transfer etməsi deməkdir. E, biz 2022-2023 sezonunda artıq U15 komandasında Azərbaycan çempionatına buraxmaq, yəni niyyətindəki məqsədimiz budur və region liqasında həvəskarlar olsa belə uşaqların daha da həvəsləndirmə, idmana şöv, şövq eləmək, idmanın inkişaf etməsi üçün Azad futbol klubu olaraq əlimizdən gələn hər bir şeyi edəcəyik. Biz bir neçə rəsmi qurumla da masalda görüşmüşük, təkliflər eləmişik və müsbət qarşılıqlıblar. Yəni uşaq futbolu olduğu üçün müsbət qarşılıqlıblar. Yəni onlar da e, biz bizim üçün əllərindən gələni edəcəyini, yəni söz veriblər. Yəni məqsədimiz futbolun inkişaf eləməsidir. Futbol ənələlərinin daha da keyfiyyətli yaşatmaqdır. Bəli. E, doğrudan da Mir Elə müəllim sözünə güvət olsun. Ümumiyyətlə dünyada belədir. E, böyük futbola gedən yol elə uşaq futbolundan başlayır. İstedadlı uşaqların seçmə ilə bu uşaq futbol klublarından e, nəzd edilir, təyin olunur. Bizim ən tanınmış bu gün ulduzlarımız, futbol ulduzlarının e, biografisə nəzərsəlsə, onlar uşaq klublarından, bax bu yaşda e, seçilərək o klublarda necə oyunuyub və daha sonra sorudan e, tanımağa başlayıblar. Mən sizə işlərinizdə uğurlar arzu edirəm. Bir daha qeyd etmək istəyirəm, e, bu e, çox gözəl, möhtəşəm bir təşəbbüsdür. Xüsusilə bax bu yaşda olan uşaqlarımızın, futbol olan marağı olan uşaq, uşaqlarımızın yetişdirilməsində zəhmətiniz böyükdür. Hörmət tamaşaçılara nəzərinizə çatdırmaq istəyirəm ki, biz bu günləri sizə e, bölgəmizdə 2020-ci ildə yaradılan Azad uşaq futbol klubu haqqında məlumat verdi. Onlardan bir neçəsini studiyamıza dəvət etmişdi. Həm də klubun təsisçisi və baş mərcili ilə apardığımız söhbəti izlədiniz.